Rövşən Rafiqoğlu Caniyev, Azərbaycan Respublikasının vətəndaşı, orta təhsilli, ailəlidir. Lənkəran şəhəri Tofiq İsmayılov küçəsi, ev 26-dan adam olub. Astara rayon xalq məhkəməsinin 15 oktyabr 1996-cı il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 220-ci maddəsinin 1-ci hissəsi, 97-ci maddəsi ilə 2 il müddətində azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Səbail rayon məhkəməsinin 4 mart 1997-ci il tarixli qərarı ilə cəzadan şərti azad edilib. 2000-ci ilin iyulunda yenidən məsuliyyətə cəlb olunub. Bu dəfə Cinayət Məcəlləsinin 15.94-cü maddəsi qəsdən adam öldürməyə cəhd və 228.1-ci qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və ya gəzdirmə maddəsi ilə ittiham olunub. Lakin məhkəmə onun psixi müalicəyə göndərilməsi barəsində qərar çıxarıb. 2001-ci ildə Sabunçu rayon məhkəməsinin qərarı ilə Caniyev cinayət məsuliyyətindən azad edilib. 2001-ci ildə o, Moskvada azərbaycanlı Mirseymur Abdullayev və Çeçen əsilli artıq Dabçayev tərəfindən qanuni oğru adı ilə taclandırılıb. 2002-ci ildə isə Rövşən barəsində olan həmin cinayət işi təzələnib. Lənkəranski istintaqdan qaçıb gizləndiyinə görə onun barəsində 2002-ci il tarixdə axtarış elan olunub. 2003-cü ilin iyulunda Apelsin Bowling Klubda Elçin Yevlaxskinin qətlə yetirilməsini bəzi anti-rövşəncilər Caniyevin üstünə yıxıb ləkələməyə çalışsalar da kələkləri baş tutmadı. Bu qətillə əlaqədar olaraq Caniyevi 2004-cü ilin dekabrında Moskvada saxladılar. Rövşən aliblərini ortaya qoyaraq bulanmış sudan quru çıxdı. 2006-cı ildə Kutaisi klanının Moskvada keçirdiyi sxotka iştirakçıları Moskva cinayət axtarışı üzrə tədqiqatçıları tərəfindən saxlanılanda Rövşən də Petrovka 38-ə gətirildi. Həmin vaxt Lənkəranski beynəlxalq axtarışda olsa da saxta sənədlər sayəsində həbsdən yaxa qurtara bildi. Ukrayna Milli Polisinin məlumatına görə Rövşən Caniyev xəfiyyələr tərəfindən 3 dəfə bu ölkədə saxlanılıb. 2008-ci ilin soyuq fevralında Rövşən özəl mehmanxanalardan birində dincələrkən qapı döyülmədən açılır və otağa 5-6 nəfər soxulur. Rövşəni polis bölməsinə aparırlar. Elə həmin gün Şevçenko rayon məhkəməsi Caniyevə 40 sutqalı həbs cəzası kəsir. Rövşənin xilası üçün Ukraynanın ən savadlı vəkilləri işə girişirlər. 3 dekabr 2009-cu ildə Ukrayna Daxili İşlər Nazirliyinin əməkdaşları Kiyevdə yenidən Rövşən Caniyevi saxlayırlar və Qolosevski rayon məhkəməsi onu 40 sutka müddətində dəmir barmaqlıqlar arxasına göndərir. 10 gün sonra isə Lənkəranskini Azərbaycana ekstradisiya edirlər. 2010-cu ilin sentyabrın əvvəllərində Rövşənin yaxın tərəfdaşlarından biri Vaqif Dukanov qətli yetirilir. Olaydan 2 həftə sonra, yəni ayın 16-sında Moskvada Aslan Usayana suiqəst təşkil olunur. Hadisədən bir gün əvvəl Ukrayna güc orqanları Kiyevdə Rövşəni saxlayaraq KPZ-yə oturtmuşdular. Prime Crime-ın yaydığı xəbərə görə Caniyev Moskva-Kiyev qatarından düşərkən perronda əməliyyatçılar tərəfindən gülçiçəklə qarşılanmışdı. 2012-ci ilin iyununda Dubayda dincələn Rövşənə suiqəst təşkil olundu. 3 bıçaq yarası ilə ağır vəziyyətdə olan Caniyevi reanimasiyaya çatdırdılar. Sağlam bədən və sağlam ruh sayəsində Rövşən ölümün pəncəsindən qurtuldu. Sabirabadlı Hikmət və Masallı Mamedin ölümlərindən sonra Moskvada bir neçə tanınmış avtoritetin qətli Rövşəni dərindən təhlillər aparmaq zorunda qoydu. Azərbaycanlı oğruları hiss olunacaq dərəcədə açıqcasına sıxışdıraraq nüfuz dairələrindən uzaqlaşdırmaq istəyirdilər. 2016-cı ilin martında Moskvada Göyərti Kralı kimi tanınan Canbulat Şamiloğlu evinin qarşısında öldürülür. Ona 3 güllə vurmuşdular. Canbulatın qətlindən sonra Göyərti biznesinin kimin əlinə keçəcəyi Moskvadakı bazarlarda əməlli müzakirə mövzusu idi. Heç kim risk edib Rusiya paytaxtının Göyərti ilə təminat məsələsini boynuna götürmək istəmirdi. Tək bir səbəbə görə ortada Rövşən Lənkəranski amili vardı. Lənkəranski Türkiyədə yaşasa da, bütün Moskva regionunun meyvə-tərəvəzinin topdan satışı ilə məşğul olan bazarları birbaşa onun nəzarətində idi. Rövşən Ərəb əmirliklərində,
Türkiyədə yaşadığından, Moskvada öz təsir dairəsindəkiləri qorumaq, mövqelərini saxlamaq çətin olsa da, heç kim onunla açıq müharibəyə getmək həvəsində deyildi. Şakro-Maladoyun qruplaşmasından olan və Vaqif Bakinskinin qanadı altında biznes quran Can Bulatın qətli aranı yenidən qızışdırdı. Bundan sonra Moskvada Rövşənə yaxın 2 nəfər öldürüldü. Bir sözlə, müharibə yenidən alovlandı. Yenə güllə səsləri eşidildi. Əvvəlcə Rövşənin Kürt terrorçuları tərəfindən öldürüldüyü ehtimalları söylənilirdi. Rövşən Lenkiranskinin Türkiyədə qətlə yetirilməsi gündəmin əsas mövzusu olaraq qalır. Onun ölümü ilə bağlı ekspertlər müxtəlif versiyalar irəli sürürlər. Ən çox hallanan versiya kimi Rövşən Lenkiranskinin Yezidi Kürd olan Detxasan ləqəbli Aslan Usayanın qətlinin təşkilinə görə güllə baran edildiyi göstərilir. Hazırda Rövşən Lenkiranskinin qətli ilə bağlı məsələ bir neçə il əvvəl Detxasanın qətlindən sonra yaranmış vəziyyəti xatırladır. Rövşənin qətlinin sifarişçilərinin kimlər ola biləcəyi haqda versiyalar var, amma konkret ittiham irəli sürülmür. Rövşən, avqustun 17-sindən 18-nə keçən gecə İstanbulun Beşiktaş rayonundakı Barbarossa bulvarında qətlə yetirilib. İki naməlum şəxs səs boğucusu olan tapanca və avtomatla lüks oteldən çıxaraq Range Rover markalı avtomobilinə əyləşən Lenkiranskinin olduğu maşını atəşə tutub. Avtomobilin salonunda həmçinin sürücü və cangüdən olub. Rövşən Lenkiranski hadisə yerində ölüb, cangüdən isə yaralanıb. Atəşə tutulan avtomobilin sahibi Bakıda biznesi olan Tahircan soyadlı Türkiyə vətəndaşıdır. Türkiyə kütləvi informasiya vasitələri artıq Tahircanın istintaqa ifadəsini yayımlayıb. Qətildən sonra saxlanılan 4 nəfərdən biri olan Tahircan, Türkiyədə önəmli iş adamlarından sayılır. İfadəsində isə Tahircan, Rövşən Caniyevin qardaşı, Namiqlə Bakıda qonşu və dost imiş. Rövşənlə də qardaşı vasitəsilə tanış olduğunu bildirib. Tahircan qeyd edib ki, Rövşən Lenkiranski həmin gün onun qonağı imiş və birlikdə yeməyə gediblər. Həmin gün isə Dubaydan gələn qonaqları ilə görüşən Rövşən Lenkiranski, Tahircanın idarə etdiyi avtomobildə ön sırada oturub. Hərəkət edərkən, maşın sağ tərəfdən atəşə tutulub. Tahircan isə sol tərəfdə olduğundan az xəsarət alıb. Digər yaralı isə Rövşən Caniyevin mühafizəçisidir və Lenkiranskinin arxasındakı oturacaqda əyləşdiyindən güllələrdən bir neçəsi ona dəyib. Olaydan sonra Türk mediasının şahid ifadələrinə dayanan sürücü öldürüldü xəbəri sırf Rövşən sürücü tərəfdən avtomobildən düşürüldüyü üçün meydana çıxıb. Sürücü Tahircan olub, avtomobil də onun oğluna aiddir. Onu da bildirək ki, Azərbaycan mediasında Tahircan, otellər sahibi və nəqliyyat daşımaçılığı ilə məşğul olan şəxs kimi təqdim edilib. Tahircan, uzun müddətdən bəri Azərbaycanda hər hansı bizneslə məşğul olmur. Digər 3 şəxs isə Hacı Beyleqanski, Vahid Bakinski və 30 yaşlı Zaur Sumqayitski ləqəbli Zaur İsayevdir. Daha əvvəl İsayevin adı mediada hallanmayıb və ona görə də o, çox məşhur deyil. Bununla belə o, Rövşən Lenkiranskinin əmirlərinin icrası kimi tanınıb. Rövşən Lenkiranskinin öldürüldüyü yerdə Rövşən Əliyev ad soyadının qeyd olunduğu pasport tapılıb. Detxasanın ölümündən sonra Türkiyəyə köçən Lenkiranski orada bu soyadla yaşayıb. Çünki İtaliya hökumətinin təşəbbüsünə əsasən Interpolun xətti ilə onun haqqında çirkli pulların yuyulması ittihamı əsasında beynəlxalq axtarış elan edilib. Bu saxta pasportla Rövşən Lenkiranskini bir neçə dəfə Kiyevdə saxlayıblar. Lenkiranskinin ölümündən sonra onun sayıqlığını itirməsinin qurbanı olması haqqında fikirlər dolaşmağa başlayıb. Rövşənin çoxsaylı düşmənlərinin olmasına baxmayaraq, xüsusi qoruma altında zirehli maşında gəzməməsi çoxlarını təəccübləndirib. Əslində Rövşənin istifadəsində zirehli maşını olub. 450 min dollara alınmış maşın ölümündən bir neçə ay əvvəl Azərbaycan ərazisində saxlanılıb. Həmin zirehli avtomobilin sürücüsü də formal əsasla istintaqa cəlb edilərək saxlanılıb. Qətl baş verən gün Rövşənin ailə üzvləri onun yanında olublar. Rövşən yaşadıqları evdən çıxarkən ailəsinə bir azacıq iş olduğunu və uzağı bir saada qayıdacağını söyləyib. Ailəsi onun təcili gedişindən nigaran qalıb. Amma onun həyat şərtlərini bildikləri üçün tez-tez işin vara vərdiş ediblər. Bir neçə gün idi ki, ailəsi Rövşənin yanında idi. Rövşən Lenkiranski həmişə evdən ayrılanda qapını kilidləyirmiş. Efirdən qətl xəbərini eşidən ailəsi qapı kilidli olduğuna görə heç bir yerə çıxa bilməyib.
Lenkeranski'nin gayına zəng edilib və o, həmin mənzilə gələrək qapını açıb, daha sonra qardaşı Namiq Caniyevə məlumat verilib və o, elə həmin gecə İstanbula uçub, ertəsi gün axşam çağı, Lenkeranski'nin cənazəsi Türkiyədə tanınan Azərbaycanlı iş adamı, Palmali Şirkətlər Qrupunun rəhbəri Mübariz Mənsimovun təyyarəsində Lenkerana gətirilib. Вы являетесь вооруженным законом? Да, я вооруженным законом.